Salam hörmətli izləyicilərim, bugün belə bir rezinkanın toxunmasını istəyirəm göstərim. Bunu bir rus kanalından götürmüşəm, belə, üzdən belədir, arxı özü formadadır, tərs, hamısı. Bunun üçün belə sapımı götürürəm, ilmi üstə yığıram, 5-5 götürürəm ilməkləri. 2 də artıq götürürəm. 15 götürəcəm. 2 də artıq 17 ilmə götürəcəm. Bəs eləyər göstərməyə. 2 15 ilmə yığdım milin üstünə. İndi bunu birinci kənar ilməni götürürəm. Belə 3 düz götürürəm. 1 2 3 düz götürürəm. Buradan 1 2-sini götürürəm, toxumuram. Yenə 3 düz. 1 2 3 düz. Yenə buradan 2 ilməni belə götürürəm, toxumuram. Yenə 1 2 3 düz. Kənarı da düz toxudum. İndi arxa üzdən bu tərs toxuduğum ilmələri bu üzdən, bu düzləri hər iki üzdən düz toxuyuram. Kənarı götürdüm. Hər iki üzdən bunları düz toxuyuram. 3 ilmək. Bu toxumadığım ilməklər var ki, bunları tərs toxuyuram. 2 yenə 3 düz 1 2 3 düz yenə bu toxumadığım ilmələri bu üzdən tərs toxuyuram. Bu ilməklər o üzdən düz olur. Yenə 1 2 3 ilmək. Kənarı da düz toxudum. İndi bura düz üzüldü. Düz üzdən yenə kənarı götürdüm. 3 düz. Bunlar hər iki üzdən, bu 3 ilməklər hər iki üzdən düz toxunur. Yenə bu düz ilməkləri toxumadan götürdüm. Yenə 3 düz. 2 3 düz. Bu toxumadığım ilmələri yenə götürdüm. Bu üzdən toxumuram, o bir sözdən toxuyuram. 1 2 3 düz kənarda düz. İndi arxadan yenə kənarı yenə götürdüm. Bu ilməkləri, tərs ilməklər 3 dənə bu üzdən də düz toxuyuram. 3 Bu toxumadığım bu 2 ilməyi bu üzdən tərs toxuyuram. 2 tərs. Yenə 3 düz. 2 3 düz. Burada 2 ilmək var toxumadığım. Bu 2 ilməyi bu üzdən tərs toxuyuram. Yenə 3 düz. 1 2 3 düz. Bir iki sırada toxuyacağım. Eyni qaydada toxunur. Axıra qədər. Yenə bu tərslər bu yüzden yenə düz.
düz ilmekleri yine toxumadan götürdüm. Yine 3 düz. 2 3 düz. Yine bu toxumada bu ilmekler, düz ilmekleri toxumadan götürürüm. 1 2 3 düz. Kenarı da düz toxuyorum. Formada. Arxadan yenə kənarı götürürəm. Bu tərsləri yenə buradan düz toxuyuram. 2 3 düz. Bu tərs bu üzdən düz idi, bu üzdən tərslər elə tərsdə toxuyuram. 1 2 3 düz yenə. 2 3 düz. Tərsləri bu üzdən yenə tərs toxuyuram. 1 2 3 düz tərsi də düz toxudum. Formada alınır, belə bir naxış alınır, rezinkadır. Bu üzdən düz ilməklər, düz üzdən toxumuram, götürürəm. Arxa üzdən toxuyuram tərs. Bu tərs ilməklər isə bunlar düz ilməklərdir. Hər iki üzdən düz toxuyuram. Belə bir rezinka alınır. Arxa tərəfi formada olur. Burada da arxa tərəfi formada olur. Düz üzü belə. Sağ olun, gələn videomda görüşənə qədər.